Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan Respublikasında koronavirus infeksiyasına 583 yeni yoluxma faktı qeyd alınıb. 395 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər vəfat edib. Ölkədə ümumilikdə 19267 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 10820 nəfər müalicə olunaraq sağalıb, 235 nəfər vəfat edib. 8212 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7137, ötən müddət ərzində isə ümumilikdə 502965 test aparılıb. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafeylərinə mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətinə daxil olmuş məlumatlar əsasında istintaq əməliyyat tədbirləri həyata keçirilib. Aparılan araşdırmalar cinayət törətməkdə şübhəli bilinən şəxslər və törədilmiş cinayət əməlləri barədə ictimaiyyətə əlavə məlumatlar veriləcəyi ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Saatlı rayonu ərazisində kənd sakinləri etiraz aksiyası keçirib. Sakinləri narahat edən əsas məsələ isə su problemidir. Onlar bildirir ki, içməli suyun olmaması və nəticədə əkin sahələrinin su varılması ciddi problemlərə yol açır. Saatlı rayon icra hakimiyyətinin başçısının müavini, sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdiri Gündüz Səmədli Oxazı açıqlamasında suvarma suyu ilə bağlı hadisəyə cavab olaraq kənd ərazisində su qıtlığının olduğunu dilə gətirərək belə deyib. Stat. Kürün vəziyyəti ilə əlaqədar əkin sahələrinin su varılması üçün yetəri qədər su yoxdur. Amma bu tək Saatlıda deyil, bir çox rayonlarda yaşanan problemdir. Söhbət rayonun Nabat kənd kəndindən gedir. Problem əkin sahələrinin su varılması ilə bağlıdır. Statın sonu. Rayon icra hakimiyyətinin təmsilçisi bildirib ki, əraziyə rəsmi şəxslər gedib və sakinlərlə görüşülüb, danışılıb. Gündüz Səmədli əlavə edib ki, adiyyatı qurumlar tərəfindən də mümkün çərçivədə kömək göstərilməsinə çalışılır. Suvarma məsələsinə yardım məqsədi ilə texnikalar cəlb edilir. Statın sonu. Tanınmış iqtisadçı alim Qubad İbadoğlu özünün Facebook səhifəsində son günlərdə ölkədə koronavirus pandemiyası ilə bağlı bir sıra vəzifəli şəxslər tərəfindən səsləndirilən xəstəxanalarda insanlara yeri yoxdur iddialarına cavab olaraq öz fikirlərini bölüşüb. Qubad İbadoğlu rəqəmlərə istinad edərək ölkənin səhiyyə sistemində korrupsiyanın olduğunu qeyd edib. Onun sözlərinə görə ölkədə rəsmi olaraq 563 xəstəxana və 44000 çarpaylıq yer var. Stat. Koronavirusa yoluxub xəstəxanada müalicə alanların sayı isə 8031 nəfərdir. Xəstələrin 30-u ixtisaslaşdırılmış xəstəxanada müalicə olunduğu qeyd edilir. 2003-cü ildən bəri 700-dən artıq xəstəxana tikildiyi bildirilir. Statın sonu. Professor daha sonra mövcud 563 xəstəxana ilə yanaşı son 3 ayda əlavə olaraq 5 modul tipli xəstəxananın tikildiyini və həmin tibb ocaqlarında 500 çarpayı yerləşdirilməsini yazılı əlavə edərək sual edir. Stat. Onda problem nədədir? Niyə çarpay sayı çatışmır? Rəsmi statistika məlumat verir ki, ölkə üzrə xəstəxanalarda 44000 çarpay var. Bu rəqəm koronavirus infeksiyasına yoluxub hazırda müalicə alanların sayından 5 dəfə çoxdur. Onda narazılıq nədədir? İbadoğlu iddia edir ki, xəstəxanaların sayı kimi çarpaylarında sayı şişirdilib. İqtisadçı alim bu addımın büdcədən daha çox vəsait alınması üçün edildiyini yazır. Sonda professor təkcə ötən il səhiyyə xərclərinin 873 milyon manat, bu il üçün isə büdcədən səhiyyəyə 1 milyard 369 milyon manat vəsait ayrılması nəzərdə tutulduğunu əlavə edib. Stat. Deməli, xəstəxana da var, pul da var. Bəs onda çatışmayan nədir? Tibb bacıları da daxil olmaqla səhiyyə işçilərinin sayı 54048 nəfərdir. Deməli, həkimlərin və səhiyyə işçilərinin sayı da yetərlidir. Bəs onda problem nədədir? Göründüyü kimi resursların idarə edilməsində və səhiyyə sistemində mövcud olan korrupsiyada.
Lisenziyası geri alınan NBC bankdakı blok olunmuş əmanətlərlə bağlı çoxsaylı müraciətləri nəzərə alaraq, həmin vəsaitlərin əmanətçilərə qaytarılması üçün əmanətlərin sığortalanması fondu tərəfindən hüquqi prosedurların sürətləndirilməsi məqsədə uyğun olardı. Bu fikirləri deputat Vüqar Bayramov səsləndirib. Vüqar Bayramov Mərkəzi Bankın 2020-ci il yanvarın 27-sindən etibarən NBC banka əmanət qəbulunu qadağan etdiyini bildirib. Stat, Mərkəzi Bank cəmiyyətdə həmin bank olan inamı azaltmamaq üçün bu barədə o zaman xüsusi açıqlama verməyib. Bununla belə bank rəhbərliyi qadağaya baxmayaraq əmanət qəbul etməkdə davam edib. Nəticədə bank müflis olandan sonra həmin əmanətlər blok alınıb. Statın sonu. Bir mənalı şəkildə burada heç bir əmanətçinin günahı yoxdur. Əksinə, bu problem bankların idarə edilməsinə nəzarətin gücləndirilməsi ilə bağlı məsələni bir daha da aktuallaşdırır. Deyən millət vəkili Rusiyada olduğu kimi Azərbaycanda da bank rəhbərləri üçün məsuliyyətin artırılmasına ehtiyac olduğunu, bütövlükdə isə əmanətlərin sığortalanması fondunun mövqeyinin təqdirə layiq və blok olunmuş əmanətlərin bu məsələdə heç bir günahı olmayan vətəndaşlara daha qısa zamanda qaytarılmasına nail olunmasına ehtiyac olunduğunu söylədi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.